Fuad Bey, Azərbaycanda müstəqillik gününün adını dəyişdilər. Münasibətiniz necədir? Bilirsiniz, mən hesab edirəm ki, bu sonuncu qanunun qəbul edilməsinə heç bir lüzum yoxdur. 30 il qanunla müəyyən edilmiş bu bayramların Respublika günü 28 may və 18 oktyabrdakı bayramın adı müəyyən edilmişdi və heç kəs həmin bayramların adlarının dəyişdirilməsini təklif etmirdi. Bu barədə təşəbbüslə çıxış etmirdi. İndi bu qədər müddət keçəndən sonra, əlbəttə ki, 30 il ötəndən sonra həmin dövrə retrospektiv başqa cür yanaşmaq hesab edirəm doğrudur. Xüsusən mən deyim ki, Respublika gününün adının dəyişdirilməsi mənə belə gəlir ki, tamamilə lazımsız bir addımıdır. Belə ki, 28 may 1918-ci ildə təsis edilməsi, qurulması, yaradılması bəyan edilmiş Azərbaycan Xalq Cümhuriyyəti şərqdə, İslam şərqində, İslam dövlətləri arasında ilk monarxiya olmayan, monarxiya üsulu idarəsi olmayan dövlət idi. Yəni, ilk dövlət idi ki, o Respublika üsulu idarəsinə əsaslanırdı. Və həmin günün adının dəyişdirilməsi, hesab edirəm ki, buna heç bir ehtiyac yoxdur. Bir şey də nəzərə al ki, Azərbaycanın hazırki ərazisində dövlətlər mövcud olmuşdur. Yəni, Xalq Cümhuriyyətinə qədər də dövlətlər mövcud olmuşdur. O cümlədən Azərbaycan Xalq Cümhuriyyətinin sələfi sayılan Quba xanlığı, başqa xanlıqlar yəni mövcud olmuşdur. Yəni həmin günün adı, həmin gün ilk növbədə onunla səciyyələnmişdi ki, şərqdə İslam dövlətləri arasında birinci olaraq cümhuriyyət ideyasını irəli sürdü və bunu 2 ilə yaxın müddət həyata keçirdi. Müstəqilliyin tarixi dərsləri nədir? Bən bu gün üçün nə veribdi? Bilirsiniz, yəni bununla bağlı müxtəlif yanaşmalar mövcud ola bilər. Bəziləri deyirlər ki, bu Azərbaycanın müstəqilliyi bir hədiyyə idi. Bilirsiniz, yəni deyirlər ki, SSR-i onsuz da onun dağılması labüd idi və Azərbaycan da ayrıldı. Birincisi, Azərbaycan ayrılmadı. Azərbaycan öz müstəqilliyini bir daha bəyan etdi və qanuniləşdirdi, konstitusiyalaşdırdı. Və bu proses ani olmadı. Səndən hərəkət, məndən bərəkət. Bilirsiniz, yəni ki, xalq hərəkatı olmasaydı, vəziyyət xeyli dərəcədə fərqli ola bilərdi. Və Azərbaycan ərazisi indiki dövlət sərhədlərindən qat-qat daraldılmış vəziyyətdə ola bilərdi. Lakin onu nəzərə almalıyıq ki, bu müddətdə, bu 30 il ərzində əlbəttə ki, bizim istəklərimizin xeyli hissəsi həyata keçirilmədi. O cümlədən, yəni baxırıq, əgər doğrudan da Azərbaycan parlamenti xalqın iradəsi əsasında formalaşsaydı, yəni ki, bu cür qanunun qəbul edilməsi hesab edirəm ki, mümkünsüz olardı. Yəni, artıq bu onu göstərir ki, Respublika adında çıxarılması onu göstərir ki, Azərbaycan iqtidarı hansısa başqa ideyalara köklənmək üzrədir. Müstəqillik dövründə Azərbaycanda insan hüquqları sahəsində hansı rəlləyişlər olub? Çünki Sovet dönəmində daha çox işgəncələrdən, qeyri-insani rəftarlardan danışılırdı. Bilirsiniz, mən hüquq sahəsindəki fəaliyyətimi Sovet dönəmində başlamışam. 80-ci illərin əvvəllərindən və müqayisə etsək, onu deyə bilərik ki, bütün bu ciddi insan hüquq və azadlıqlarının pozuntuları əfsuslar olsun ki, müstəqillik dövründə dəfələrlə artdı. Yəni, belə pozuntuların sayı dəfələrlə artdı. Həm keyfiyyət baxımından, həm kəmiyyət baxımından. Və baxmayaraq ki, Azərbaycan bir sıra insan və azadlıqları sahəsindəki bir sıra beynəlxalq hüquqi öhdəliklər üzərinə götürüb, o cümlədən
İnsan hüquqları və əsas azadlıqların müdafiəsi haqqında konvensiya, Avropa konvensiyası, ona dair protokollar, vətəndaş hüquqları və siyasi hüquqlar haqqında Beynəlxalq Pakt, BMT'nin 1966-cı ildi Beynəlxalq Paktı və sair çoxsaylı konvensiyalar, digər beynəlxalq müqavilələr əsasında beynəlxalq öhdəliklər götürməsinə baxmayaraq Azərbaycan heyif ki, bu sahədə irəliləyiş deyil, biz tənəzzül müşahidə edirik.